Elhamdülillahi vahde ve salatu ve selamu ala menle nebiye ba'da ama ba'd. Selamu aleyküm ve rahmetullahi ve berekatuhu. Biz elhamdülillah danışdıq Allah'a təvəkkül etməkdən. Bu vacibdir. Bu müminin sifətlərindəndir. Allah'a ehtimad eləməyə bağlanmaq. Lakin səbəbləri düzgün götürməklə. Lakin bir məsələyə toxunmaq istəyirik. Mümin əsasən ha vaxt təvəkkülü etməlidir. Ha vaxt hansı əməllər, hansı halda olanda daha çox təvəkkül etmək lazımdır Allaha. O hallardan, məsələn, insan yatanda. Çünki yuxu aləmdir, başqa bir aləmdir. O qeybdir bizim üçün. Onu biz dərk edə bilmirik. Elimiz o həddə çatmayıb. Bizim üçün qeybdir. Və insan bilmir, oyanacaq yoxsa yox. İnsan bilmir, yatan vaxtı nə hadisələr olacaq. Hər şey ola bilər. Ona görə insan yatanda Allah'a təvəkkül eləsin. Ama yatmaq vaxtında Allah'a təvəkkül eləmək, Allah'a ehtimad eləmək ən yaxşı əməllərdəndir. Həmçinin hansısa bir əmələ başlamaq, hansısa bir işə başlayırsan, hansısa bir işə başlayanda Allah'a təvəkkül eləmək. Deyirsən, ya Rabbi, mən sənə təvəkkülləm və bu işə başlayıram. Başlayıram, başlayırıq. Və belə. Həmçinin bu yerdə də təvəkkülün lazımdır mümin üçün. Həmçinin hansı yerlərdə təvəkkül daha mühümdir, Allah'a təvəkkül? Səfərə çıxanda, səfər də ağırdır, əzabın bir parçasıdır. Allah'a təvəkküllüysən. Yaxşı olar, Peyğəmbər sallallahu aleyhi ve sellem səfərə çıxanda dua edirdi. O duanı demək, o zikirləri eləmək. Həmçinin hansısa bir müsibət baş verəndə Allah'a təvəkkül eləmək. Hansısa bir müsibət, bir çətinlik baş verir, onda deyirsən, Allah'ım sənə təvəkkül eləyəm. Bu çətinlikdən kömək ol mənə, çətinlikdən çıxmağıma kömək ol, çıxart məni bu çətinlikdən. Bu da, yəni, hansı ki yerlərdən də hansı ki Allah'a təvəkkül etsən, həmçinin hansısa bir düşmənlə görüşəndə, müharibədə Allah'a təvəkküllüb gelsən hücuma, Allah'a təvəkküllü başlayırsan və burada da Allah'a təvəkkül, Allah'a etimad. Hansı yerlərdə Allah'a daha çox ehtiyacın var, o yerlərdə də Allah'a təvəkkül olmalıdır. Allah subhanətələ bizə işli faydalardan etsin. Və səlamu aleykum və rəhmətullahi və barakatuhu.